Əbu Bəkrin xilafəti dönəmi gəldi möminlərə belə imtihan. Həm aclıq, susuzluq, həm kasıbçılıq, həm də qıtlıq oldu o il Yəmən. Gəldi xəlifəyə möminin biri, dedi ey Rəsulullahın xəlifəsi, möminlər elə imtihandadır ki, uşağın acından çıxmıyor səsi. Deyildi səbr edin, əlbəttə ki bu bir imtihandır ki çox sürməyəcək. Şübhəsiz səbr edən hər kəsə bunun qarşılığı ona tam veriləcək. Beləcə bir neçə zaman da ötdü. Şamdan bir qafilə baxalı mallar, min yüklü dəvə ilə dolu bir kərvan Osmanın qapısına vardılar. Tacirlər Osmanın kəsdilər önün, dedilər satırsansa bizlər varıq. Osman dedi deyin nə verəcəksiz? Dedilər birə bir satın alarıq. Dedi yox, bundan da çox verənim var. Artıra bilsəniz deyə bilərəm. Dedilər birə üç ala bilərik. Osman dedi bundan da baha verərəm. Dedilər o zaman birə beş olsun. Amma bu mal bundan satılmaz baha. Dedi Rəbbim birə on artırır. Bax, vallahi hamısını sattım Allaha. O ili möminlər qurtuldu əlbət. Həmin imtihandan, o sıxıntıdan. Allahın rəhməti yardımı oldu. Sədəqə olundu min yüklü kərvan. Beləsi bir infaq, belə ticarət Allah ilə qulu arasındadır. Bunun üçün də o mərd sahabənin hələ də qəlblərdə yaşayır.